Salam, elm mik test toplusu sözlər acı bölməsində 46-cı suala baxaq. Cədvəldəki sözlərdən heç biri qarşısındakı sözlə eyni quruluşda olmamalıdır. Bunu nəzərə alaraq rəqəmləri yerinə yazılacaq sözləri ardıcılıqla müəyyən edin. Yəni nə deyir? Verilən sözlərimiz hansıdırsa qarşısında onun fərqli quruluşda olmalıdır. Məsəl üçün, yaşıllaşdırmaq, yaşıl sözün kökü yaşıllaş, yaşıllaşdırmaq. Bu düzəltmədir, qarşısındakı sadədir. Sağollaşmaq mürəkkəbdir. Sağollaşmaq mürəkkəbdir, qarşısında ya sadə olmalıdır, ya da düzəltmə olmalıdır. Saatsaz, saatsaz düzəltmədir, qarşısındakı ya mürəkkəb olmalıdır, ya da sadə olmalıdır. Qaranquş sadədir, qarşısında ya mürəkkəb olmalıdır, ya da düzəltmə olmalıdır. Biz birinci ilə götürürsək, birincidə digər növlərin hamısı, yəni sağollaşmaq mürəkkəb qarşısında sadə düzəltmə olmalıdır. Bunlar uyğun gəlir. Deməli, zərbəçi sadə, inciməkdən incitmək, düzəltmə, ağıldan ağıllanmaq, düzəltmə, misdən misgər, düzəltmə, məndən mənlik, düzəltmə. Bu, hər biri uyğun gəlir birə. 2-yə keçək. 2-də saatsazı biz mürəkkəblə sadə axtarmalıyıq. Ev, eşik, mürəkkəb, uyğun gəlir. Yanaşı, yəni düzəltmə olmamalıdır. Yan aşı, bu düzəltmədir. Ona görə B variantını biz dərhal çıxırıq. Sonra ağlamaq, ağla sadədir. Sonra yarışmaq, yarış sadədir. Çilingər, çilingər sadədir. Deməli, bizim variantlarımız ya A, ya C, ya D, ya D olmalıdır. Digər variantına baxaq. Əsas elə burada müəyyənləşir. Üçüncü ilə biz variant tapa bilərik. Biz deməli ya mürəkkəb axtarmalıyıq, ya da düzəltmə axtarmalıyıq. Mənəvi sadədir. Buna görə bunu da A variantına çıxırıq. Çünki qaranquş sadə olduğu üçün qarşısına sadə gedə bilməz. Sonra damğa, damğa da sadədir. Buna görə C variantına çıxırıq. Sonra yardım etmək bir də aydın qaldı. Yardım etmək deməli mürəkkəbdir, aydın da sadədir. Aydan aydın olmur. Deməli, E variantı buna görə çıxdıq. Qaldı cavabımız nə? D variantı. Deməli, 3-ü bura yaza bilərik. Bura yardım etmək yaza bilərik. Yardım etmək niyə? Çünki mürəkkəbdir, qarşısındakı sadədir. Sonra yarışmağı bura yaza bilərik. 2-ni yenə yaza bilərik. Niyə? Çünki yarışmaq sadədir, qarşısındakı düzəltmədir. Misgəri bura yaza bilərik. 1-ə yaza bilərik. Niyə? Çünki sağollaşmaq mürəkkəbdir, misgər düzəltmədə ola bilər. Cavabımız baxımdan D variantı.